Sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram. Səhiyyə televiziyasının efirində tibb xəbərlərinin vaxtıdır. Studiyada Günel İbadovadır. Xatırladım ki, xəbərlərin sponsoru Baku City Hospitalın uroloq-androloqu Mirik Mətqiyasovdur. Əgər böyrəklərinizdəki daşlardan tamamilə ödənişsiz olaraq Pertuqan üsulu ilə qurtulmaq istəyirsinizsə, icbari tibbi sığorta xətti ilə 050-662-69-92 nömrəsinə zəng edib həkimin qəbuluna yazıla bilərsiniz. İndi isə keçid edək xəbərlərimizə. TikTok-un Çindəki rəsmi ofisinə 17 təcili yardım eyni zamanda gəlib. Səbəb isə orada ofis işçilərinin hamısının demək olar ki, zəhərlənməsidir. Bəziləri iddia edir ki, zəhərlənməyə səbəb işdən haqsız yerə çıxarıldığını güman eləyən digər işçilər eləyib. Digərləri isə başqa sosial şəbəkələrin məhz TikTok-u bu cür zəiflədəcəyini düşündükləri üçün etdiklərini bildirirlər. Gəlin, baxaq görək səbəb nədir? TikTok-un Çində yerləşən ana şirkəti ByteDance-ın Singapur ofisində böyük qida zəhərlənməsi qalmaqalı yaşanıb. Çərşənbə axşamı TikTok-un rəsmi ofisinə 17 təcili tibbi yardım avtomobili çağırılıb. 60 nəfərin gastroenterit əlamətləri ilə xəstəxanaya yerləşdirildiyi və onlardan 57-sinin müalicə olunduğu bildirilir. ByteDance ofisdə qida təminatı üçün müqaviləli xidmətdən yararlandığı bildirilib. Şirkət rəsmiləri bu vəziyyətin səbəbinin araşdırıldığını və zərər çəkmiş işçiləri maddi və mənəvi dəstək verildiyini açıqlayıb. Bəzi mənbələr iddia edir ki, bu hal haqları pozulduğu iddia edilən TikTok-un bir sıra keçmiş işçiləri tərəfindən bilərəkdən yaradılıb. Digər iddialar isə personalın zəhərlənməsini alternativ sosial şəbəkə şirkətləri tərəfindən bilərəkdən edildiyi irəli sürülür. Siqaret qabırğanı sındıra bilərmi? Sualın cavabını təbii ki, sürətlə biləcəksiniz, amma bundan əvvəl sizə sadəcə bir misal gətirmək istəyirəm. Qabırğanı öskürək sındıra bilər. Siqaret isə çox ciddi öskürəyə səbəb olan amillərdən biridir. Bunu yadınıza saxlayın və birlikdə sujetə baxaq. Siqaret 54 yaşlı kişinin qabırğasının sınmağına səbəb olub. Tütündən durmadan öskürməyə başlayan İtaliya sakini bir neçə il əvvəl qəzaya düşüb və nəticədə onda döş qəfəsi əzməsi diaqnozu qoyulub. Çox siqaret çəkib və bu, onda xronik öskürəyin yaranmasına səbəb olub. Xəstə sinə ağrısından şikayətlənərək xəstəxanaya müraciət edib. Müayinə zamanı qabırğasının sındığı məlum olub. Həkimlər bunun güclü öskürək səbəbindən baş verdiyini bildirib. Cərrahlar xəstəni əməliyyat edib və vəziyyəti yaxşılaşıb. Pasient D vitamini çatışmazlığından da əziyyət çəkdiyi, sümüklərinin zəif olduğu üçün osteoporoza səbəb olan ağır sınıq riski artıb, deyə əməliyyatı icra edən həkim bildirib. Son zamanlar media nümayəndələri, həkimlər və bir çox səhiyyə qurumları bu barədə maarifləndirici məlumatlar verdikləri üçün dünyada 4% uşaqlar arasında, körpələr arasında xəstəliklər azalıb. Avqustun 1-dən 7-sinədək Ümumdünya Səhiyyə Təşkilatının təşəbbüsü ilə Ümumdünya Ana Südü ilə Qidalanma Həftəsi keçirilir. Hazırda dünyanın 170-dən çox ölkəsində Ümumdünya Ana Südü Həftəsi qeyd olunur. Qlobal miqyasda son 12 ildə yalnız ana südü ilə qidalanan 6 aydan kiçik körpələrin sayı 10%-dən çox artıb. Bu həm də 100 minlərlə körpənin ana südü ilə xilas olması deməkdir, deyə Ümumdünya Səhiyyə Təşkilatının çağırışında bildirilir. Ümumdünya Səhiyyə Təşkilatının rəsmiləri qeyd edir ki, analara körpələrin təbii ana südü ilə qidalandırmaq üçün lazım olan dəstək verilsə, bundan bütün cəmiyyət faydalanar. Son məlumatlar göstərir ki, ana südü ilə qidalanma nisbətinin yaxşılaşdırılması hər il 820 mindən çox uşağın həyatını xilas edir. Onları ağır xəstəliklərdən, həyatı təhlükədən qoruyur. Ümumdünya Səhiyyə Təşkilatı bu çağırışa qoşulmaq üçün ailələri, qeyri-hökumət təşkilatlarını, səhiyyə mütəxəssislərini, siyasətçiləri və dövlət qurumlarının rəsmilərini də dəvət edib. Şəkərin ziyanları haqqında kifayət qədər araşdırmalar, tədqiqatlar aparıb. Amma bu dəfə bütün dünya yenə şəkərdən danışır. Səbəb isə onun ziyanları barədə bütöv bir film çəkilib və kifayət qədər də izlənilir. Xüsusilə şəkər nəyə görə uşaqlara ziyandır və həqiqətən də şəkər yiyən uşaqlar daha savadsız və axmaq olurlarmı? Bu sualın cavabı da sujetimizdə.
Şəkərin ziyanları barədə çəkilən sənədli film gündəmə çevrilib. Son zamanlar uşaqlar arasında yayılan xəstəliklərin səbəbi olan şəkər haqqında geniş məlumatlandırma kampaniyası başlayıb. Onlardan biri də bu filmdir. Filmin baş qəhrəmanı, aktyor və rejissor öz üzərində 2 aylıq təcrübə aparıb və şəkərin fəsadlarını açıqlayıb. Şəkəri gördükdə beyin dərhal dopamin hormonunu istehsal etməyə başlayır və bizə onu yeməyimizi əmr edir. Bununla da enerji və süni sevinç hissi yaşayırıq. Növbəti mərhələ şirinliyatı ağzımıza qoyub dadını hiss edirik. Beyin dərhal aptoidlər hormonunu istehsal etməyə başlayır və beta endorfinlər ifraz olunur. Şəkər qanda qlukoza miqdarını kəskin şəkildə artıraraq sevinc və şən hisslərə səbəb olduğu üçün uşaqların davranışlarına və psixi xəstəliklərinə böyük təsir göstərir. Müxtəlif növ nevroloji pozuntuları ağırlaşdırır, bağırsaqlarda fermentasiyaya, toksinlərin yığılmasına və allergik reaksiyalara səbəb olur. Bundan əlavə dişlərin və sümüklərin inkişafına mane olur. Film bir çox məktəblərdə və bağçalarda uşaqlara nümayiş olunub, planetimizin balaca sakinləri tərəfindən sevilib. Gözümüzü açandan pomidorla xiyara eyni salatda yeməyi hamımız xoşlayırıq və hətta məşhur çoban salatı da yaz və yay aylarında süfrələrin bəzəyidir. Amma indi türkiyəli professor iddia edir ki, pomidorun və xiyarın həzm olunması tamamilə fərqli müddət tələb edir. Buna görə də orqanizmə çox ciddi ziyan vurur. Nəyə görə pomidorla xiyara bir yerdə yemək olmaz adlı da çox böyük bir məqalə dərc edib. Necə deyərlər? Köhnə kəndə yeni adət gəlir. Birlikdə baxaq. Süfrələrin əvəz olunmaz çoban salatının tərkibi olan pomidor və xiyar birlikdə istehlak edildikdə orqanizmə zərər verir. Alimlər iddia edir ki, xiyar və pomidor eyni vaxtda yeyiləcək qida deyil. Bu iki tərəvəz mədəyə çatdıqda fermentasiya başlayır. Pomidorun turşuluğu, xiyarın isə çətin həzmi mədədə müəyyən problemlər yaradır. Bu iki tərəvəz eyni vaxtda istehlak edilməməlidir. Xüsusilə həssas mədəsi olanlar diqqətli olmalıdır. Sağlam qidalanma və həyat təklifləri ilə diqqət çəkən Türkiyəli professor Dr. Canan Karatay həzm müddətləri fərqli olan pomidor və xiyar müxtəlif vaxtlarda həzm olunduğu üçün mədə və bağırsaqlarda problem yaratdığını bildirərək bu qidaları eyni vaxtda yeməməyi təkidlə məsləhət görür. UV Index. Məhz bu hashtag altında TikTokda yeni bir trend başlayıb. Trend nədən ibarətdir? Kim daha çox qaralar? Günəş altında kim daha çox qalar? Bunun nəticəsində isə kütləvi olaraq dəri yanmaları artmaqdadır. Mütəxəssislər isə deyir ki, bu cür yarışmanın nəticəsi çox ağır nəticələnə bilər və dünyada dəri xəstəliyindən, xüsusən də dəri xərçəngindən əziyyət çəkən insanların sayı çoxala bilər. TikTokda və yaxud da digər sosial şəbəkələrdə trendlərə qoşulmamışdan əvvəl bunun sağlamlığınıza necə təsir etdiyi barədə bir düşünün. TikTokun UV Index hashtag-i ilə viral olan kim daha çox qaralar trendi ciddi təhlükə yaradır. Dəri mütəxəssisləri kim daha çox qaralar trendinin sağlamlığa ciddi zərər olmağı ilə bağlı xəbərdarlıq edir. Həkimlər bu kütləvi günəş vannası tendensiyasının gənclər arasında dəri xərçənginin artması riskindən narahatdır. Günəşin çıxmağı, bəzi xəstəliklərin qarşısını almağı, D vitamini ilə qidalandırmağı, hədsiz UV şüalarında qalmağın ciddi zərərləri də mövcuddur. Mütəxəssislər günorta saatlarında xüsusilə saat 2-dən 4-ə qədər açıq günəş altında 30 dəqiqədən çox qalmağı, yay aylarında SPF 30 kremlərindən istifadə etməyi məsləhət görmür. Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib tibb xəbərlərini bizdən izləyin. Sağlamolun.az saytında isə daha maraqlı və faydalı tibb məlumatları əldə edə bilərsiniz. Xatırladım ki, xəbərlərin baş sponsoru Baku City Hospitaldır. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, salamat qalın.